Zaqatala rayonunun Yuxarı Tala kəndi ətrafındakı meşə ərazisi yanır. Kəndin sakini Tahirə Əhmədova BBC News Azərbaycancaya bildirib ki, yanğın ərazisi kənddən təxminən 200-300 metr aralıdadır. Biz dağın ətəyində yaşayırıq. Yanğın belə dağın başında, ora kimi gəlib çatıb aşağıdan. Kəndin bütün adamları oradadırlar ki, kənd tərəfə yanğın keçməsin, oranı mühafizə eləyirlər. Tahirə Əhmədovanın sözlərinə görə, kənd yanğın olan dağın ətəyində yerləşdiyindən kül kəndin ərazisinə tökülür. Lakin kəndə heç bir zərər dəyməyib və hər hansı yanğın qeydə alınmayıb. O əlavə edib ki, yanğın söndürənlərlə birgə kənd sakinləri yanğının kəndə çatmasının qarşısını alsa da, yanğın yuxarı çardaqlar kəndi istiqamətində yayılmağa başlayıb. BBC News Azərbaycancaya danışan rayonun yuxarı çardaqlar, qırğıllı və meşliş kənd sakinləri isə deyirlər ki, meşə ərazisində yanğınlar təxminən bir həftədir başlayıb. Onların sözlərinə görə, yanğın hazırda həmin kəndlərə təhlükə yaratmır. Lakin yanğının yayılması sakinlərə ciddi zərər vura bilər. Fövqəladə Hallar Nazirliyi isə ərazidə yanğının avqustun 30-u günorta saatlarında başladığını bildirib. Qurumun yaydığı məlumata görə, yanğının mürəkkəb dağlıq ərazidə baş verməsi, eləcə də havaların isti və küləkli olması yanğını söndürməyi çətinləşdirir. Nazirlik yanğınla mübarizəyə 2 helikopter və canlı qüvvənin cəlb edildiyini bildirib. Yanğının nə qədər sahəni əhatə etməsi və əhaliyə dəyən zərərlə bağlı Fövqəladə Hallar Nazirliyindən və qurumun regional nümayəndəliyindən məlumat almaq mümkün olmayıb.